Qoç bürcü. Gününüz yaxşı başlamasa ruhdan düşməyin. Müsbət tendensiyaların təsiri tezliklə güclənəcək və yaxşılığa doğru dəyişikliklərin şahidi olacaqsınız. Səhər mübahisələrdən qaçmaq lazımdır və ciddi məsələlərin müzakirəsi çətin ki, konstruktiv olsun. Ancaq dəqiqlik və kiçik detallara diqqət tələb edən şeylərə diqqət yetirə bilərsiniz. Burada əla iş görəcəksən. Günün ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Bir çox qoçları maraqlı görüşlər, onlarda güclü təəssürat yaradacaq tanışlıqlar gözləyir. İşdə uğur qazanan mürəkkəb peşəkar problemləri həll edə bilərsiniz. Həmişəkindən daha tez-tez qeyri-standart vəziyyətlər yaranır. Hər şeyi tez başa düşməli, yolda hərfi mənada yeni şeylər öyrənməlisən. Bugün çətinliklər sizi qorxutmur, əksinə ruhlandırır və ətrafınızdakıların yaxınlaşmağa cəsarət etmədiyi işləri həvəslə götürürsünüz. Bugün qeyri-rəsmi şəraitdə ünsiyyət üçün əlverişlidir. Qarşı cinsin nümayəndələri ilə asanlıqla ümumi dil tapırsınız. Ofis romantikasının başlanğıcı istisna edilmir. Yeni münasibətlərin perspektivləri ən əlverişlidir. Buğa bürcü. Başqaları ilə ortaq dil tapmaq asan olmayacaq, ancaq xırda şeylərə qəzəblənməyəcəksiniz, təxribatlara tab gətirməyəcəksiniz və heç kimin sizi tarazlığı pozmasına icazə verməyəcəksiniz. Bəzi hallar gözlənilməz çətinliklər səbəbindən gözlədiyinizdən daha uzun çəkə bilər. Uzun müddətdir bağlanmış müqavilələrin pozulması istisna edilmir. Ancaq bütün bunlar istədiyiniz nəticəni əldə etməyə mane olmayacaq. Sizin üçün xüsusilə vacib olan məsələlərlə bağlı yaxşı xəbərlər ola bilər. Gün maliyyə baxımından əlverişli olacaq. Nağd pul daxil olmaları, uğurlu alışlar və əməliyyatlar mümkündür. Diqqətli və səbirli olun. Səhv etməmək, bədxahların qurduqları tələlərə düşməmək üçün bugün uzaq görənliyə və sağlam düşüncəyə ehtiyacınız olacaq. Bugün hətta adi iş həmişəkindən daha çətindir və başqaları ilə ümumi dil tapmaq həmişə mümkün deyil. Uğursuz əməliyyatlar, israfçı xərclər mümkündür. Özünüz qərarlar verməyə çalışın, başqalarının göstərişinə uymayın. İstənilən vəziyyətdə öz məqsədlərinizi, planlarınızı və maraqlarınızı xatırlamaq vacibdir. Məqsədinizə çatmaq şansınız ilk baxışdan göründüyündən qat-qat yüksəkdir. Əkizlər bürcü. Sizi xoş sürprizlər və xoş xəbərlər gözləyir. Gözlənilməz xəbərlərə görə əkizlərin bəziləri planlarını dəyişməli olacaq, lakin bürcün nümayəndələri itkisiz qalmayacaq, mövcud vəziyyətdən maksimum yararlanmağa çalışacaqlar. Siz ixtiraçılıq və yaradıcılığın tələb olunduğu yerlərdə ən nəzərə çarpacaq uğurlara nail olacaqsınız. Ancaq dəqiqlik və konsentrasiyanın vacib olduğu yerlərdə istədiyiniz nəticəni əldə etmək üçün çox səy göstərməli olacaqsınız. Bugün yaxınlarınızın dəstəyi sizin üçün xüsusilə önəmli olacaq. Sizi həyəcanlandıran və narahat edən şeylərdən danışsanız, mütləq başa düşəcəksiniz. Gün çoxlu sürprizlər gətirir, lakin siz istənilən şəraitdə vəziyyəti nəzarətdə saxlamağa çalışırsınız və buna nail olursunuz. Xoşagəlməz anlar istisna edilmir, lakin siz çətinliklərin öhdəsindən gələcək, çətin vəziyyətdən çıxış yolu tapa biləcəksiniz. Tez-tez təcrübə etməlisiniz, çünki sübut edilmiş, tanınmış üsullar təsirsizdir. Nə olursa olsun, yaxşı əhval-ruhiyyə və nikbinlik saxlayırsınız. Ətrafınızdakı insanlar cazibədarlığınıza biganə qalmayacaq, çoxları sizinlə iş görməkdən məmnun olacaqlar. Çox faydalı olacaq pul qəbzləri və hədiyyələr mümkündür. Xərçəng bürcü. Sakit qalmaq həmişəkindən daha çətin olacaq. Kiçik hadisələr belə çox vacib görünə bilər. Qərar qəbul etməyə tələsməyin. Hər şeyi başa düşmək və ən yaxşı şəkildə necə davranacağını anlamaq üçün biraz vaxt lazımdır. Mümkündür ki, bir neçə dəfə kömək etdiyiniz insanlar bu işdə kömək etsinlər. Günün ilk yarısında diqqətinizi artıq tanış olan şeylərə yönəltmək, əvvəllər başladığınız işi başa çatdırmaq daha yaxşıdır. Daha sonra yeni bir şeyə keçə bilərsiniz. Axşam xüsusilə yaxınlarınızla ünsiyyət, ailə tədbirləri və ya dostlarla görüşlər üçün əlverişli olacaq. Böyük ideyalar və cəsarətli planlar günüdür. Bir çox suallara cavab tapmağı, vacib problemləri həll etməyi bacarırsınız. Yalnız öz gücünə güvənərək, başqa vaxtlarda uğursuzluğa düçar olacağınız uğura nail olursunuz. Mümkün pul vəsaitləri, sərfəli sövdələşmələr. İşgüzar mənada kəskin olacaq, onun sayəsində yeni gəlir mənbələri tapacaqsınız. İş səfərləri yaxşı gedir, yeni tərəfdaşlar və müttəfiqlər əldə edə bilərsiniz.
Günortadan sonra danışıqlar və görüşlər üçün əla vaxtdır. Əvvəllər yola getmədiyiniz insanlarla belə ümumi dil tapa biləcəksiniz. Mübahisə etdiyiniz insanlarla barışmaq şansı yaranacaq. Bu, ailə tədbirləri, ev tətilləri üçün uyğun vaxtdır. Şir bürcü. Gün olduqca gərgin keçəcək. Ətrafınızdakı insanlar həmişəkindən daha tez-tez işlərinizə qarışacaq, bəzən sizi ciddi şəkildə bezdirəcəklər. Ancaq mənfi duyğuların öhdəsindən gələcəksiniz, kəskin küncləri hamarlamaq üçün bir yol tapacaqsınız və heç kimlə mübahisə etməyəcəksiniz. Danışıqlar aparmaq və kompromislər tapmaq bacarığınız çoxlarını heyran edəcək. Səyahət, xüsusən də iş və ya bizneslə əlaqəli olsa, uğurlu olacaq. Bəzi şirlər uğurlu sövdələşmələr edəcək, digərləri sürətli karyera yüksəlişi vəd edən təklifləri qəbul edəcəklər. Gəlirinizi əhəmiyyətli dərəcədə artırmağa imkan verəcək ideyalar ortaya çıxa bilər. Gün yaxşı olacaq. İndi ulduzlar sizin tərəfinizdədir və bundan uzun müddətli hədəflərə çatmaq üçün istifadə edilməlidir. Ən orijinal ideyalarınızı, ən cəsarətli planlarınızı düşünün, indi planlarınızı həyata keçirə bilərsiniz. Uğurlu səfərlər, sərfəli sövdələşmələr mümkündür. Tezliklə faydalı olacaq iş əlaqələri əldə etmək şansı olacaq. Rəhbərliklə asanlıqla ortaq dil tapacaqsınız və istəsəniz karyera nərdivanını qalxa biləcəksiniz. Günün çox hissəsi ünsiyyət, rəsmi və ya qeyri-rəsmi şəraitdə görüşlər üçün əlverişlidir. Bununla belə, axşam saatlarında özünüzlə tək qalmaq istəyirsiniz. Beləliklə, istirahət edə və son vaxtlar çox sərf olunan gücü bərpa edə bilərsiniz. Qız bürcü. Gün ünsiyyət üçün əlverişli olacaq. İş məsələlərini müzakirə etmək və şəxsi məsələlər haqqında danışmaq üçün uyğundur. Hətta əvvəllər yalnız öz fikirləri ilə maraqlanan insanlar da indi sizi diqqətlə dinləyəcək və fikirlərinizi nəzərə alacaqlar. Son zamanlara qədər gərgin olan münasibətlərdə yaxşılığa doğru dəyişikliklərin olacağı ehtimalı var. Əgər diqqətinizi ailə məsələlərinə yönəltsəniz, özünüz və yaxınlarınız üçün vacib olan suallara cavab tapacaqsınız. Ev üçün faydalı əşyalar ala bilərsiniz. Şübhəsiz ki, hamını sevindirəcək şeyi seçəcəksiniz. Əla gün. Elə səhərdən məlum olacaq ki, uğurlar və qələbələr uzaqda deyil. Maneələri dəf etmək, ən çətin tapşırıqları həll etmək üçün kifayət qədər enerjiniz var, maraqlı işgüzar təkliflər mümkündür. Əməkdaşlığın başlanğıcı istisna edilmir. Bunun sayəsində gəliriniz artacaq. İstənilən səfərlər yaxşı nəticə verir. Yolda çox vaxt sərf etməli olsanız belə yorğunluq hiss etməyəcəksiniz. Bugün bəzi iri miqyaslı layihələri, uzun müddətli işlərlə məşğul olmaq üçün əlverişlidir. Siz gələcək üçün də planlar qura bilərsiniz, onların tezliklə həyata keçiriləcəyinə şübhə yoxdur. Çoxdankı müttəfiqlər və yaxın insanlar sizin tərəfinizdə olacaq, onların dəstəyi sayəsində çox şeyə nail olacaqsınız. Tərəzi bürcü. Ən çətin işlərin öhdəsindən gəlin, bugün onların öhdəsindən mükəmməl gəlmək şansınız olacaq. Bu, düzgün prioritetləşdirməyə kömək edəcək. Həqiqətən vacib olandan başlayın və istədiyiniz nəticəyə çatana qədər diqqətinizi yayındırmayın. Günün ilk yarısı müstəqil hərəkətlər üçün münasibdir. Daha sonra kiminləsə əməkdaşlıq barədə razılığa gələ bilərsiniz. Başqalarının kömək üçün sizə müraciət etmək ehtimalı həmişəkindən daha çox olacaq. Nə yaxın insanlara, nə də yeni tanışlara kömək etməkdən imtina etməməyə çalışacaqsınız. Başqaları üçün etdiyiniz hər şey sizə də fayda verəcəkdir. Əzm və inadkarlıq göstərsəniz əla nəticələr əldə edəcəksiniz. Hər şey asan deyil və siz tez-tez əsəbi və narahat olursunuz. Bugün ən təhlükəli şey şübhədir. Əgər siz öz qabiliyyətlərinizə və ya məqsədə doğru düzgün yolu seçdiyinizə əmin deyilsinizsə, onda çaşqınlıq yaranan, səhvlər edən nə isə görməzdən gələ bilərsiniz. Gün nüfuzlu insanlarla ünsiyyət və həmfikir insanlar tapmaq üçün əlverişlidir. İntuisiyanız çox kəskindir, şəxsi münasibətlərlə bağlı hər şeydə ona arxalana bilərsiniz. Yaxınlarınıza kömək etmək, son zamanlar onları narahat edən məsələləri həll etmək fürsəti yaranacaq. Mümkün səfərlərlə şadlanacaq, çoxlu müsbət emosiyalar bəxş edəcəklər. Əqrəb bürcü. Vacib şeylərə diqqət yetirin. Ulduzlar bugün sizin tərəfinizdə olacaq. Onların dəstəyi sayəsində bir çox çətin işlərin öhdəsindən mükəmməl gələcək, gözlədiyinizdən də artığını əldə edəcəksiniz. İşgüzar görüşlər, potensial tərəfdaşlar və işə götürənlərlə danışıqlar yaxşı keçəcək. Bəzi əqrəblər cazibədar əməkdaşlıq təklifləri alacaqlar.
Gün görüşlər və tanışlıqlar üçün münasibdir. Hətta başqalarına qarşı çox tələbkar olan və yalnız çatışmazlıqlarını görənlərdə də xoş təəssürat yaradacaqsınız. Dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna edilmir. Həm iş, həm də istirahət üçün əlverişli gündür. Siz yeni şeyləri tez öyrənirsiniz və mürəkkəb tapşırıqların öhdəsindən yaxşı gəlirsiniz. İntuisiya sizə hansı məsləhətə qulaq asmalı olduğunuzu və hansı məsləhətlərə məhəl qoymayacağınızı söyləyir. Uzaqdan xoş xəbərlər gəlmək ehtimalı var, bəzi köhnə problemlər sizə özlərini xatırlada bilər və birdən onları həll etməyin yolunu tapacaqsınız. Gün işləri qaydaya salmaq, gələcək planlar, məqsədlər və prioritetlərlə bölüşmək üçün münasibdir. Romantik tarixlər məyus etməyəcək, sizin üçün əziz olanlarla ünsiyyət sizi sevindirəcək. Oxatan bürcü. Əvvəllər tərtib edilmiş planlara sadiq qalmaq çətin ki. Çox güman ki, yolda improvizasiya etməli, bir şey icad etməli olacaqsınız. Çox narahat olmadığınız müddətcə bununla yaxşı olacaqsınız. Şübhəsiz ki, uzun müddət əvvəl əldə edilmiş təcrübə faydalı olacaq. Onun sayəsində məqsədə gedən yolu tez tapacaqsınız, bezdirici səhvlərə yol verməyin. Başqaları ilə ünsiyyət qurmaq həmişə asan olmayacaq. Hətta köhnə tanışlar da bəzən niyə başqa cür deyil, niyə belə hərəkət etdiyinizi başa düşməyəcəklər. Bununla belə qızğın mübahisələrdən və ciddi münaqişələrdən qaçmaq olar. Günün ilk yarısı, xüsusən də bu vaxt mühüm görüşlərə gedəcəklər üçün asan olmayacaq. Əvvəllər sizi mükəmməl başa düşənlərlə belə ümumi dil tapmaq çətin olacaq. Əgər bir insan sizə qarşıdırsa, o zaman onu inandırmaq, xoş təəssürat yaratmaq çox çətin olacaq. Gərgin anlar həmişəkindən daha tez-tez yaranır, lakin uyğunluq göstərsəniz, yenə də münaqişələrdən qaça bilərsiniz. Günün ikinci yarısı xeyli uğurludur, bu zaman hədəflərə çatmaq çox asan olacaq. Təxəyyül və yaradıcılıq tələb edən bəzi qeyri-adi şeyləri götürə bilərsiniz, bunu mükəmməl edə bilərsiniz. Axşam sizi ailə üzvləri və ya sizin üçün vacib olan digər insanlarla bağlı xoş xəbərlərlə sevindirəcək. Oğlaq bürcü. Günün başlanğıcı sizi xoş xəbərlər və uğurlu təsadüflərlə sevindirəcək, bu zaman xoş görüşlər istisna deyil. Nəticəsindən narahat olduğunuz işgüzar danışıqlar uğurla başa çatdı. Nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən daxil olması istisna edilmir. Bağlanmış əməliyyatlar mənfəət gətirəcək. Daha sonra əvvəllər başladığınız işlərə qayıtmalı olacaqsınız. Onları tamamlamaq üçün biraz səy lazım olacaq, ancaq bunu edə bilərsiniz. Özünüz hərəkət etmək daha yaxşıdır. Kiminsə kömək edəcəyini gözləyərək, çox güman ki, sadəcə vaxtınızı itirirsiniz. Özünüzü idarə edin, bugün özünü idarə etmək lazımdır. Elə görünə bilər ki, ulduzlar sizi güc üçün sınayır, bir-birinin ardınca sınaq göndərirlər. Çoxdan həll etdiyiniz problemlərə və məsələlərə qayıtmalısınız. Köhnə bədxahlar da özlərini xatırladırlar, intriqalar və intriqalar toxuyurlar. Ancaq bütün çətinliklərin öhdəsindən gəlmək olar. Qarşınıza qoyduğunuz məqsədləri xatırlayın və öz qabiliyyətlərinizə inamı qoruyun, bu uğur üçün lazımdır. Köhnə dostların dəstəyinə arxalana bilərsiniz, şəraitdən asılı olmayaraq sizi ruhdan salmazlar. Dolça bürcü. Günün kiçik anlaşılmazlıqlar və ya uğursuz təsadüflər olmadan keçəcəyi ehtimalı azdır. Bununla belə onların ciddi nəticələri olmayacaq və tezliklə unudulacaq, buna görə də çox narahat olmamalısınız. Lazım gələrsə yaxınlıqda kömək etməyə hazır olan insanlar olacaq. Dəstək və ya məsləhət üçün onlarla əlaqə saxlamaqdan çəkinməyin. Gözlənilməz görüşlər mümkündür, onlar xoş və yadda qalan olacaq. Mümkündür ki, görməkdən məmnun qalacağınız məhz həmin insanlar dəvətsiz ziyarətə gələcəklər. Axşam dolça aşiqlərini sevindirəcək. Onları xoş sürprizlər gözləyir. Sizi çox mübahisəli və gərgin gün gözləyir. Ancaq ümidsizcə pis adlandırmaq olmaz. Xoş sürprizlər və yeni imkanlar olacaq. Öyrənməli olduğunuz çox şey var, o cümlədən geniş biliyi və zəngin təcrübəsini əvvəllər bilmədiyiniz insanlardan. Yeni şeylər götürə bilərsiniz, ancaq asan uğurlara və sürətli qələbələrə ümid etməmək daha yaxşıdır. Səbr yığını zaman keçdikcə can atdığınız nəticəni mütləq əldə edəcəksiniz. Yaxınlarınızla ünsiyyətdə olmaq xoş olacaq, onlarla yaxşı yola gedirsiniz, asanlıqla ümumi dil tapırsınız, məmnuniyyətlə ümumi planlar qurursunuz ki, tezliklə onları həyata keçirə bilərsiniz. Balıqlar bürcü.
Günə vacib söhbətlərlə, iş və ya şəxsi işlərlə bağlı ciddi məsələləri müzakirə etməklə başlamamalısınız. Biraz gözlə. Axşam yaxınlaşdıqca başqaları ilə ortaq dil tapmaq xeyli asanlaşacaq. Siz təşkilati məsələləri həll edən, sənədlərlə işləyə, rəsmi sorğular tərtib edə bilərsiniz. Yəqin ki, sizin üçün hüquqi qarşıdurmalar və ya maliyyə mübahisələri üçün əlverişli sonluq olacaq. Əhəmiyyətli nağd pul daxil olmaları istisna edilmir. Əldə etdiyinizi xərcləməyə tələsməyin. Bu vəsaitlər tezliklə vacib bir şey üçün lazımlı ola bilər. Bu çətin və stresli gündür. Ciddi bir əhval-ruhiyyəyə uyğunlaşsanız, ən kiçik və ən əhəmiyyətsiz məsələlərə belə məsuliyyətlə yanaşsanız, problemlərin öhdəsindən gəlmək daha asan olacaq. Başqaları tərəfindən yaxından izlənildiyinizi unutmayın, səhv etsəniz, diqqətdən yayınmayacaq. Nə etsəniz, nə planlaşdırırsınızsa olun, unutmayın, bugün risk etməmək daha yaxşıdır və bundan qaça bilmirsinizsə, o zaman çox risk atmayın. Kiçik şeylərə, təfərrüatlara diqqət yetirin, onlar çox vaxt vacib olublar. Günün sonunda dincəlmək, yaxşı vaxt keçirmək, sizin üçün əziz olan insanlarla ünsiyyət qurmaq imkanı yaranacaq.